Azərbaycan Müdafiə Nazirliyi bəyanat yayıb. Bəyanatda deyilir: Ermənistan kütləvi informasiya vasitələrində Ermənistanın Müdafiə Naziri Arşak Karapetyanın Rusiya sülh məramlılarının müvəqqəti olaraq yerləşdirildiyi Azərbaycan ərazilərinə qanunsuz səfər etməsi barədə məlumat verilib. Ermənistan Müdafiə Nazirinin icazəsiz olaraq Azərbaycan ərazisinə daxil olması, qanunsuz erməni birləşmələri ilə görüşlər keçirməsi və onların döyüş hazırlığı barədə fikirlər səsləndirilməsi hərbi siyasi təxribatdır. Ermənistanın Müdafiə Nazirinin bu təhrikçi səfəri qəsdən Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan Baş Nazirinin 10 noyabr 2020-ci ildə imzaladıqları üçtərəfli bəyanatın il dönümü ərəfəsində həyata keçirilib. Bununla Ermənistanın siyasi hərbi rəhbərliyi üçtərəfli bəyanatın müddialarını kobud şəkildə pozaraq qəsdən regionda vəziyyətin gərginləşdirilməsi və Rusiya sülh məramlılarının fəaliyyətinə kölgə salınması məqsədini güdür. Ermənistanın hərbi rəhbərliyi 44 günlük 2-ci Qarabağ müharibəsindəki total məğlubiyyətdən nəticə çıxarmaq, regionda yaranmış yeni geosiyasi vəziyyətə uyğunlaşmaq, sülhü və təhlükəsizliyi gücləndirmək əvəzinə daxili istehlak məqsədi ilə bu kimi ucuz hərbi avanturalara cəhd edir. Ermənistan Müdafiə Nazirinin bu səfəri Ermənistanın Azərbaycan Respublikası ərazisində qanunsuz erməni hərbi birləşmələrini, aqressiv separatizmi və terror təxribat əməllərini birbaşa dəstəkləməkdə davam etdiyini növbəti dəfə nümayiş etdirir. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin ünsürlərinin Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində mövcudluğu qalmaqda davam edir. Ermənistanın Müdafiə Nazirinə keçilməz Ohanyan xətti, yeni müharibələr, yeni ərazilər kimi utopik iddialarla çıxış etmiş sabiq həmkarlarının və digər erməni generallarının aqibətini xatırlatmaq istərdik. Ermənistanın hərbi siyasi rəhbərliyini xəbərdar edirik ki, Azərbaycan ərazilərinə bu kimi qanunsuz səfərlərin həyata keçirilməsi təkrarlandığı hallarda Azərbaycan Respublikası qanunlarını rəhbər tutaraq aqressiv separatizm və terror təxribat əməllərinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər həyata keçiriləcəkdir deyə bəyanatda bildirilib.